Sədəqə çıxarda bilsəz bu ayda sədəqə çıxardın. Hər günü. Hər günü sədəqə çıxardın. Az da olsa çıxardın. İndi çox olan çox çıxartsın. Sədəqə çıxardır. Mütləq və mütləq. Hədis budur Peyğəmbərimizdən. Bir insan isə əstəğfirullahəl-ləzi la ilahə illə huvə vəhdəhu la şərikə ləh və ətubu iləyh. Bax bu zikri desə bir insan, Allahım səndən bağışlanmaq istəyirəm, səhv eləmişəm, sənin şərikin yoxdur, tövbə eləyirəm. Sonra sədəqə ilə sonlandırsa, Allah 100 şəhidin savabını verər ona. Allah 100 şəhidin savabı verər. Əlbəttə şəhidlərin də şəhidlər içərisində dərəcələri var. Orada yüksəyi var, aşağısı. Hər halda hədis budur. 100 şəhidin savabını verər. İşte bu ayda ölsə, Allah ömrü versin, yaşayasınız. İndi gəldi də Həzrət Əzrail apardı. Mən ona desəm ki, aparma, aparmalıyam. Sənin istəyinlə deyil. İstəyimizlə dünyaya gəlməmişik ki, istəyimizlə də yaşayaq. Elə apardı, apardı. İşdi birdən Rəcəb ayında götürdü, apardı. Allah deyər, mən bundan razıyam. Da bundan hesab kitab bağlandı. Bu Rəcəb ayında oruç tutub ibadət edib. Və bu zikri eləyib. Bu zikri və sədəqə çıxardırmış.